Xalqbankın Mingəçevir filialının direktoru Mixail Həmidov da sentyabr ayının 27-sindən başlanan döyüşlərdə fəal iştirak edib və oktyabr ayının 22-sində Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. O kəşfiyyatçı idi və 36 yaşı var idi. Dekabrın 18-sində isə şəhidimizin 37 yaşı tamam olacaq. Mixail Həmidov Ali Hərbi Məktəbi məzunu olub və 5 il bu sahədə çalışıb. Lakin sonralar isə səhhəti ilə bağlı başqa ixtisas üzrə magistr təhsili alıb və bank sahəsində çalışmağa başlayıb. Müharibə başlayan zaman Mixail könüllü olaraq müharibəyə yollanıb, lakin ailəsinə isə çağırışla getdiyini söyləyib. Müharibə başlayanda elə hey yazırdı statusunda. Vətən mənə oğul desə nə dərdim? Mən də deyirdim, ay Allah, bu niyə belə yazır görəsən? Deməli, dərdi oymuş ki, vətənə xidmətə yenə getsin. Elə özümüz yola saldıq atasından. Mingəçevirə getmişdik, dedi, gəlməyin. Elə Mingəçevirə çata-çata zəng elədim ki, bala, gəlirik görüşməyə. Dedi, eyb yox, gəlin. Getdik, görüşdük, yola saldıq atasından mən. Belə ürəklə getdi də, özüm də oradaydım. Çox ürəkli getdi. Ölməmişdən bir gün qabaq, 22-si günü zəng elədi, mən zəng elədim. Ayrı-ayrılıqda danışdı hamımızla, mənlə danışdı atası ilə, sonra həyat yoldaşıyla. Dedim, amma uşaqlar necədirlər? Dedim, valla uşaqlar yaxşıdırlar. Mən sənə can sağlığı arzulayıram ki, sağ-salamat qaydasan. Dedi, inşallah. Amma dedi, mən bilmirəm, axı mən özümü qoruyuram, göydən gələndən xəbərimiz olmur. Yoldaşlarının dediyinə görə, gediblər əməliyyata, əməliyyatda 5 saat vuruşma gedib, sonra xəbər veriblər, rasiyyə xəbər veriblər ki, komandiri vurdular. 20 dəqiqədən sonra da deyiblər ki, komandir şəhid oldu. Öz üzərində çalışan, heç kim heç vaxt incitməyib, nailədə atam olub, anam olub, qocalar. Həmsə onunla fəxr ediblər ki, eləncə bir övlad. Elə də ki, həyətdə, iş yerində, haradan xəbər alar, ancaq dostları gəlir. Mən bilmirəm, insan nə qədər dost olarmış. Mixail 3 uşağını ardında qoyub gedib. Atalarını bir də evlatlarının dilindən tanıyaq. Atam mənim yadımda həmişə qayğıkeş, zəhmətkeş, həmişə bizi sevən bir kimi yadımda qalıb. Çünki mən atamla həmişə fəxr eləmişəm. Atam mənim qürurum olub, bu gün də qürurumdur. Kəşfiyyatçı nər biləkli igidim, mətsinəli, dağ küləkli igidim, şirpəncəli, qur dürəkli igidim, səngərləri basıb keçdim xayil. Həmişə onun arzusu idi ki, biz bizim böyüyüb, savadlı olmağımız. Papa ilə axırıncı dəfə hara getmişsiniz, Mələk? Harada eləmişsiniz? Axırıncı dəfə Qəbəliyə getmişsiniz. Nə eləmişsiniz orada? Orada otelə getmişik, qar topu oynamışıq. Mixail Həmidov Xalqbankın Mingəçevir filialının direktoru vəzifəsində çalışmamışdan öncə bankın baş ofisində filiallara nəzarət şöbəsinin aparıcı mütəxəssisi olub. Onun iş otağı isə baxın buradır. Bura isə onun iş masası olub. Bizim idarədə Mixail bir ilə yaxın işlədi və özünü doğrultdu, elə doğrultdu ki, onu birbaşa filial müdürü kimi təyin edilməyinə təklif verildi və rəhbəri tərəfindən qəbul olundu və Mixail 2017-ci ildən Mingəçevir filialının müdürü çalışırdı. Mixail işə çox məsuliyyətli yanaşırdı, həmişə çalışırdı yeni bir ideyalar təklif eləsin, bir innovasiyalardan istifadə eləsin. Sentyabrın 27-sində başlayan müharibədən ki, Mixailin ora könüllü kimi getməyi heç təcrübəli bir hal deyildi. Çünki çox vətənpərvər insan idi və həmişə də deyirdi ki, inşallah müharibə olsa mütləq mən müharibəyə gedəcəm və Qarabağ uğrunda döyüşəcəm. Şəhidlik zirvəsinə ucalmasından 2 gün qabaq yazışmışdım Mixaillə və bəli, mənə demişdi ki, hər şey yaxşıdır və tez bir zamanda yaxşı xəbərlər gələcək. Və
Düzdür, yaxşı xəbəri aldıq, amma ki, onu bir də onu eşitdik ki, Mixail şəhidlik zirvəsini ucaldı. Qeyd edək ki, Mixail Həmidov şəhid olduqdan sonra isə bu yaxınlarda vətən uğrunda medalı ilə təltif olunub.